Açıq söyləyirəm ki, həyat yoldaşının Talib bəyin barəsində çıxarılmış qanunsuz hökmlər, siyasi təqib, onun məruz qaldığı işgəncələr azlıq edir. İndi isə Azərbaycan hakimiyyəti ailə üzvlərindən, xanımından qisas, belə deyək, xanımından qisas alırlar. Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırzadənin həyat yoldaşı Leyla İsmailzadə cinayət məsuliyyətinə cəlb olunur. O, sentyabrın 27-sində Ədliyyə Nazirliyinin İstintaq İdarəsinə dəvət olunub. Leyla İsmailzadə bu ilin martında 3 az yaşlı övladı ilə birlikdə Noruz bayramı ərəfəsində Qobustan həbsxanasında saxlanılan Talib Bağırzadə ilə görüşə gedərkən içəri telefon keçirməyə cəhddə günahlandırılır. Penitensiar xidmət hadisə ilə bağlı rəsmi açıqlama yayaraq bildirmişdi ki, Leyla İsmailzadənin əşyalarına və gətirdiyi sovqata baxış keçirilərkən uşaq çantasından oyuncaqların arasından Samsung markalı telefon tapılıb. İstintaq idarəsinə çağırılan Leyla xanım bildirib ki, onunla əlaqə saxlayan müstəntiq birbaşa deməsə də dediklərindən barəsində cinayət işi başlandığı aydın olub. Zəng edən Leyla xanıma vəkilləri ilə gəlməsini deyib və əlavə edib ki, işi yekunlaşdırıb məhkəməyə göndərməlidirlər. 3 il siyasi məhbus həyatı yaşamış Sərdab rayon prokurorluğunun keçmiş müstəntiqi Rüfət Səfərov məsələnin hüquqi aspektlərinə toxunaraq əlavə edib ki, heç kəs yoxlanacağını bilə-bilə telefonu açıq şəkildə həbsxanaya keçirməz. Bugün heç kimə sirr deyil ki, Talib Bağırzadə bizdən məhbusudur. Həm beynəlxalq təşkilatlar tərəfindən, həm də yerli hüquq müdafiəsi tərəfindən Talib Bağırzadə bizdən məhbusu kimi tanınıbdır və siyasi fəaliyyətində görə, eyni zamanda ictimai fəaliyyətində görə Talib bəy, səhv etmirəmsə, 20 il müddətinə azadlıqdan məhrum edilibdir. Və düşünürəm ki, bugün Leyla xanımın barəsində qaldırılmış cinayət işi qondarma xarakterlidir, heç bir hüququ əsasa malik deyildir. Bu zamana qədər Talib bəyə Azərbaycan hakimiyyəti tərəfindən göstərilən siyasi təqibin davamı kimi qiymətləndirilməlidir hazırki cinayət işi. Eyni zamanda məsələnin bir hüquqçu kimi müəyyən hüquqi incəliklərinə aydınlıq gətirmək istəyirəm. Bu həm sizin üçün, həm də bizi dinləyənlər üçün yəqin ki, maraqlı olar. Talib bəyin həyat yoldaşı Cinayət Məcəlləsinin 317-1 maddəsi ilə səhvləmirəmsə təqsirləndirilir. Yəni, həmin maddənin dispozisiyasına görə həbsxanalarda cəzaçəkmə müəssisələrində saxlanılan şəxslərə dövriyyəsi qadağan olunmuş əşyaların gizlətməklə və yaxud hər hansı bir üsulla ötürülməsi, keçirilməsindən söhbət gedir. Bilirsiniz, yəqin ki, bütün hüquqşünaslar təsdiqləyər ki, bu dispozisiya yalnız və yalnız təqsirin qəsd formasını ortaya qoyur. Vətəndaş burada əgər hər hansı bir təsadüf və ya ehtiyatsızlıq ucbatından dövriyyəsi qadağan olunmuş hər hansı bir əşyanı müəssisəyə keçirdərsə, burada cinayət məsuliyyətindən söhbət gedə bilməz. İndi siz baxın, Leyla xanım artıq bütün istimadı da bəllidir. Elə səhv etmirəmsə, artıq cinayət təqibini həyata keçirən orqanlarda bu barədə açıqlama veriblər ki, əl çantasında mobil telefon keçiribdir. Düşünürəm ki, hər hansı bir əşyanı şəxs gizlətmək məqsədi güdürsə, həmin əşyanı təxminən aşkara yaxın bir vəziyyətdə, yəni indiki halda çantasının daxilində müəssisəyə keçirtməz. Burada mən sosial şəbəkələrdə də, digər çıxışlarımda da, müsahibələrimdə də dəfələrə qeyd eləmişəm. Sadəcə olaraq təsadüfən və yaxud ehtiyatsızlıqdan nəsə baş verə bilər. Mən elə səmimi söyləyəcəm, bildiyiniz kimi, elə 3 ilə yaxın mən də məhbus həyatı yaşamışam. Bir neçə epizodda ailə üzvlərim mənə baş çəkməyə gələrkən, ehtiyatsızlıq ucbatından telefonu üzərində keçirmişlər. İndi hansısa səbəbdən yoxlama diqqətlə aparılmayıbdır və s. deyə bilmərəm. Amma hər halda həmin zaman mən ailə üzvlərimin diqqətini çatdırmışam və telefon söndürülüb, çox rahat formada da müəssisəni tərk eləyiblər. Fikrimin əsas burada hüquq qayəsi bundan ibarətdir ki, bunun altını mən cızaraq söyləyirəm. Əgər şəxs
qanunu pozaraq dövriyyəsi qadağan olunmuş hər hansı bir əşyanı, indiki halda söhbət telefondan gedir, müəssisənin içərisində daxil etmək qəsdini gütmüşsə, onu açıq-aşkar vəziyyətdə təxminən çantasında düşünürəm ki, daşımaz və yaxud gizlətməz. Əgər, indi konkret olaraq misal çəkirəm, müəyyən bir tutalımda yeyinti məhsullarının, ərzaq məhsullarının ya geyimin, belə deyək də, daha da gizli yerlərində hazır ki, əşya gizlədilərək keçirilsəydi, hə, burada təqsirin qəsd formasından söhbət gedə bilərdi. Amma bir daha təkrarlayıram, əl çantasında özdə Leyla xanım yəqin bilir ki, müəssisəyə, həbsxanaya daxil olarkən həmin əl çantası nəzarətçilər tərəfindən bir neçə dəfə yoxlanılacaq. Əl çantasında həmin telefon keçirilirsə, burada yalnız və yalnız ehtiyatlıqdan söhbət edə bilər ki, bu da həmin maddənin dispozisiyasına görə cinayət məsuliyyəti yaratmır. Bütün hallarda qınanılmalı bir məsələdir. Açıq söyləyirəm ki, həyat yoldaşının Talib bəyin barəsində çıxarılmış qanunsuz hökmlər, siyasi təqib, onun məruz qaldığı işgəncələr azlıq edir. İndi isə Azərbaycan hakimiyyəti ailə üzvlərindən, xanımından qisas, belə deyək, xanımından qisas alırlar. Bu nə hüquqla, nə siyasətlə, nə də mənəviyyətlə bir araya sığmayan məsələdir. Nə qədər gec deyil, mən Azərbaycan hakimiyyətini çağırıram ki, ümumiyyətlə bu qanunsuz təqibi həyata keçirən orqanlara səslənirəm ki, bəri başdan cinayət işinin xitamına qərar versinlər.